Rusiya-Ukrayna müharibəsi ilə bağlı daha ətraflı məlumatı Kiyevdən bizimlə birbaşa bağlantı olan xüsus müxbirimiz Amal Alışarlı danışacaq. Amal, hər vaxtın xeyri olsun. Müharibə ilə bağlı əsas indi yeniliklər nədən ibarətdir və bölgələrdə vəziyyət necədir? Efirdəsiz, buyurun. Axşamınız xeyir. Ukraynada günün əsas yenilikləri şübhəsiz yenə də Donbas komandanlığından Kiyevə ötürülən xəbərlərdir. Çünki hazırda ən ciddi, böyük miqyaslı döyüş əməliyyatları məhz Donetsk və Lugansk vilayətlərindəki təmas xətlərində davam etdirilir. Hərbi administrasiyanın məlumatına görə Donbasda mövqelər qorunur və yenə də kritik nöqtələr Donetskin Mariinka, Baxmut və Avdiyevka yaşayış məntəqələridir. Bir xəbərdə Donetsk hərbi administrasiyası Mariupol şəhərindən verir. Şəhərdə bugün iki partlayış meydana gəlib. Mariupolin 17-ci və 23-cü mikrorayonlarında meydana gələn bu partlayışlar barədə əslində qondarma administrasiyada xəbər yaymışdı, amma hələ ki əlavə məlumat yoxdur. Qaradəniz hövzəsində də əsasən Zaporojyadakı təmas xətlərində hərbi vəziyyət, hərbi gərginlik yüksək dərəcədədir. Paytaxtda da günorta həyəcan siqnalı vardı. Hələ ki, hər hansı bir hava hücumu faktı qeydə alınmayıb, nisbi sakitlikdir. O cümlədən ölkənin arxa cəbhə rolunu oynayan qərb vilayətlərində də hərbi vəziyyət nəzarət altındadır. Bugün Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba Chatham House-un müzakirələr panelində iştirak etdi, sualları cavablandırdı. Nüvə silahı ilə bağlı suala cavabı diqqət çəkdi. Kuleba dedi ki, rəsmi Moskvanın müntəzəm qaydada atom bombasından danışması onu göstərir ki, Rusiya dövlətinin artıq perspektivdə başqa heç nəyi qalmayıb. Bu hədə-qorxudur. Əsas məqsəd isə ondan ibarətdir ki, mədəni dünya Ukraynaya dəstəkdən əl çəksin. Ukrayna dövləti və xalqı isə haqq mübarizəsini sona dək davam etdirmək niyyətindədir. Bəs bu qanlı münaqişənin diplomatik həlli yolu yoxdur mu? Sualına cavabında isə Kuleba bildirdi ki, bütün müharibələr sonda diplomatiya ilə yekunlaşır. Amma sonda hələ ki Rusiya hökuməti diplomatik dildə başa düşmür, ona görə də birinci növbədə danışıqlar haqqında yox, döyüşlər haqqında düşünmək lazımdır, deyə Xarici İşlər Naziri bildirdi. Bunlar Ukraynada günün diqqət çəkən xəbərləriydi. Sağollaşıram, sözü yenidən mərkəzə ötürürəm hələlik. Təşəkkür edirik.